Mənim torpağımı alıb kimə veriblər? Kimə? Fədailərə, əskərlikdən gizlənənlərə, vəzifə başında oturanlara. İndi həmin bu mənim bu təzir göstərənlər vardı. Onların adamları bu dəqiqə vəzifə başındadır. Bu dəqiqədə indi gəlin mənim qardaşım torpağında alırlar. İndi yığılmışıq. İllərdir mətbuatda, həm paytaxtda, həm də rayonlarda icra başçılarının xalqa göstərdikləri laqeyd münasibətləri barədə yazılır. Təbii ki, nəticələr də olur. Əlbəttə ki, tutduqları mövqədən uzaqlaşdırılmaqla. Ölkə başçısı dəfələrlə yerlərdə məmurların xalqa xidməti barədə xəbərdarlıq etsə də, xalqı deyil, öz mənafilərini, yəni var dövlətini artırmağa başı qarışanlar yenə də öz işlərindədir. Bəzi məmurlar ölkədə turizmin sahibkarlığının inkişafına mani olur. Ölkə büdcəsinə gələcək gəlirlərin dolayı yollarla qarşısını alır. İcra başçılarının fəaliyyətləri ilə bağlı Milli Məclisdə də müzakirələr aparılıb və dəfələrlə şəxsən icra başçıların və onların maliyyə sektoruna cavabdeh olan şəxslərin sahibkarların incidilməsi barədə fikirlər səsləndirilib. İncidilən sahibkarlardan biri də Yardımlı rayonun Zəngələ kənd sakini şəhid ailəsi Qaraxan Qarayevdir. TOKTV-ə yaşadığı hadisə ilə bağlı danışan Qaraxan kişi bildirdi ki, 1988-ci ildə Ali Sovetin sahibkarlıq haqqında çıxardığı qərarından sonra müraciət edib dövlətdən torpaq alıb. Bildirdi ki, çox çəksevirdən sonra 1991-ci ildə torpağımı verdilər, lakin verdikləri torpaq sahəsi əkinə yararsız idi. Öz zəhmətimlə həmin torpaqları əkinə yararlı hala gətirərək əkdim. Həmin dövrün safxoz kolxozlarından dəfələrlə çox məhsul əldə etdim. Dövlət aşkarladı ki, rayonun kənd təsərrüfatına məhsul şəxslər yeyinti ediblər və dövlətə küllü miqdarda zərər veriblər. Həmin məhsul şəxsləri cərmələdilər. İndi də rayonda bəzi rəhbərlər həmin adamların qohumlardır. Torpaqlarımı əlimdən alıblar. Sanki əvəz çıxırlar. Bax, mən vətənin yolunda, Azərbaycan xalqının yolunda. Nə deyim, belə oğullar vermişəm. Şəhidə vəli şəhid olur. Belə oğullar vermişəm. Aprel döyüşündə xüsusi təyinatlar qoşunun giziri. Prezidentin məxfi kəşfiyyatçısı, gizil kəşfiyyatçısıdır bax bu. Bu. Bu da mənim bacım oğludur. Yetkəli uçudur bu da. Bu da rasiyada işləyirdi. Orada işləyirdi. Görüb vətəndə müharibə gedir. Oradan çıxıb gəlib, gedib bax, onun burada yazıb zadığı hərbi müdafiə naziri bax. Gör, nə yazıb burada onun üçün, nələr eləyib burada, gör, ermənilərinə nə qədər zərbələr vurub. Bax, bu burada, zərbələr vurub. Mənim torpağımı alıb kimə veriblər? Kimə? Fədailərə, əskərlikdən gizlənənlərə, vəzifə başında oturanlara. İndi həmin bu mənim bu təzir göstərənlər vardı. Onların adamları bu dəqiqə vəzifə başındadır. Bu dəqiqədə indi gəlin mənim qardaşım torpağında alırlar. İndi yığılmışıq. Demək, mənim 300 hektar torpağım vardı, onu məndən aldılar. Həm də o arat elədiyim yerdə məndən aldılar. Vermədilər. Bu dəqiqədə məni oradan demək çıxartdılar. Həmin yerdə mənim təsərrüfatımı oradan çıxartdılar. Gəldim demək, sığınacaq eləmişəm qardaşımın fermer təsərrüfatında qoyumu onun qoyununa gətirib saxlamış. İcra başçısının işçiləri icra nümayəndəliyi. Bəli, rayon işçiləri alıb da. O həmin məndən torpağı yalan öldü. Rəhmət deməli. Öldü, indi bu onlar gəlib, indi onların adamları işləyirlər, davamdır. Gələn ki, başçında örgə deyirlər, başçında tədbir görməyir. Dədəsi torpaq şöbəsinin müdürüdür. Kənd təsərrüfatının müdürüdür, bax, mənim torpağımı alan. Kənd təsərrüfatının müdürüdür. Qohumu da ümumi şöbənin müdürüdür. Arxalıdırlar. Mənim köməkim yoxdur, arxam yoxdur rayonda. Mənim arxam ancaq öz əməyim, öz zəhmətim, öz düzlüyümdür. Bax, o günləri məni çağırdılar ordunun yüzüllüyünə. Bəli, buraya çağırdılar. Gəldim burada iclasdır. Mənə də çıxış verdilər. Bir 5-6 dəqiqə mən də çıxış elədim. Mənə Zakir Həsənovun sərəncamı ilə tərifnamə verdilər. Sən belə şəhidlər veribsən, bu dəqiqədə bacı, Allahın bir inan olsun, bir nəvəm yenə, bir nəvəm, əsgərliyin çəkib gəlib, 2 ildir ərzə verib könüllü yenə qayıdıb. Mən ta Qarabağ məsələsi həll olunmayacaq, gəlməyəcəm, salamat qalsam, həll olunsa gələcəm, olmasa qanım, xalam olanlarının qanında tökülən torbağa töküləcək, gələcəyəm.
Birini də yenə o günləri yola salmışam gedib. Mənim torpağımı fədailərə niyə verirsən? Heç olmasa mənim təki vətəni sevən, vətənə məhəbbət göstərən, prezidentin prezidentinə məhəbbət göstərən adama versin, mənə təsir eləməz. Sən kimə vəzifələrindən suyunu istifadə edən adamlara, kimə hərbidən gizlənən adamlara mənim yerimi torpağımı niyə verirsən? Siz necə vicdanınız qəbul edir? Mənim torpağımı tamam alıb. Mən gəlib qardaşımın torpağında 260 hektar torpaq sahəsi var. 1410 baş qoyun var, 3 dənə təsərrüfatı qardaşım. Üçümüz birləşmişik, bir yerdə o təsərrüfatı saxlayırıq. Orada. Gəlmişəm mən də torpağım olmadı. Dedi qardaş, gəl də buraya da, da güclü bəndələri aldı, nə elə? Gücümüz çatmayır. Gəl dinən burada işte. Qoşulab bir yerə, qataq bir yerdə dolan. İndi bu dəqiqədə hücum eləyə bilər həmin adamlar, o mənim torpağımı alan adamlar, indi də gəliblər, qardaşımın torpağına söykənirlər, çıxmırdım. Saytlarda Yardımlı rayonu haqqında yazılanlara nəzər salsaq görərik ki, Yardımlı rayonuza başçısı Ayaz Əskərov da sahibkarları incidənlərdəndir. Rayonda isə qaz, işıq, su, yol və s. sosial problemlər hələ də qalmaqdadır.